Bir neçə ay bundan öncə Sabunçu İcra Hakimiyyətinin nümayəndələri tərəfindən şəhid anası Mehriban Abdurrahmanovaya məxsus olan yarım tikili sökülmüşdür. Yenidən kanalımıza müraciət edən şəhid anası qeyd edir ki, onun evini söktürdükdən sonra Sabunçu İcra Hakimiyyəti digər şəxslərə icazə verib ki, tikinti həyata keçirilsin. Və bu zaman belə bir sual olunur ki, necə olur ki, digər şəxslər tikinti edə bilir, amma şəhid anası yox. Bunların cavabını üçün şəhid anası Mehriban Abdurrahmanova ölkə başçısına müraciət edir. Daha ətraflı video müraciət. Mən buradan müraciətim mühtərəm prezidentimiz İlham Əliyevadır. Mən bir şəhid anası olaraq, mən bilirəm ki, mənim prezidentim ədalətli prezidentdir. Keçən ayın 13-ü mənim bir şəhid anası olaraq bir təsəlli olan bir balaca bir yerimi, harada ki oğlumun mənə qalan yadigar göyərçinlərini, iki sot torpaqda olan ərazini Sabunçunun icra hakimiyyətinin nümayəndələri gəldilər, söktülər. Əgər bu mənim tikdiyim qanunsuz idisa, bu tikirdilər, sökürdülərsə buradan hamısını sökərdilər. Mən çəklərdim bir qırağa, deyənardım bir qırağda, heç nə də deməzdim. Amma fikir verin, əgər bu torpaq ərazisi Abşeron rayonuna aidiyyəti varsa, bunların əlində heç bir əsası olmadan gəlib Sabunçu rayonu icra nümayəndələri ananın iki sot olan torpağını yerlə yeskən elədilər. Hansı ki bizim oğullarımız hektarlarla torpaq aldı, hektarlarla torpaq aldı və şəhid anasının şərəf və ləyaqətinə toxundular, o ananın üzərinə böhtan atdılar. İndi mən sizdən bir xahiş eləmək istəyirəm, möhtərəm prezident. Siz ədalətli prezidentsiz, baxın, görün. Əgər qanunsuzdursa, burada, bax mən indi hal-hazırda öz balkonumda dayanmışam. Hansı ki siz mənə verdiyiniz evin balkonunda dayanmışam. O da balaca bir həyət idi. Mənə bir təsəlli olan, balamdan qalan yadigar göyərçinin yeri idi. Ağac əkib, göyərti əkib və oğlumun ikinci ili gəlir. Mən orada balam üçün ehsan verəcəkdim. Ehsan verəcəkdim. Amma indi möhtərəm prezident, ədalətli prezidentimiz, siz baxın, əgər qanunsuzdursa, görün burada nə qədər qanunsuz təzə tikililər var. Bir baxın, nəzarət edin. Bax, kanalizasiya çəkilir. Bu zabora təzə alınıb. Bax, bunlar hamısı təzə zabora alınıb. Və o tərəfdə təzə tikili var. Bax, təzə tikili var. Əgər bu torpaq sahəsi, əkin sahəsidirsə, nəyə görə bunlar zabora alınıb və bu tikililər gedir? Tək şəhid anasının torpağı uçurulmalıydı. Şəhid anasının iki sot torpağını yerlə yeskən eləməliydilər. Şəhid anasının torpağı, tikdiyi torpaq icazəsiz idi, qanunsuz idi. Bəs bunlar qanunudur. Gətirsinlər bir dokument göstərsinlər görək, hansı burada qanunudur. Əgər baxın da, bu hamısı ərazi torpaq sahəsidir və Abşeron rayonunun ərazisidir. Bir dənə ona bir nəzarət edin, bir dənə baxın da, möhtərəm prezident. Və sizdən çox xahiş edirəm, mənim ədalətli prezidentim. Mənim Sabunçu rayonunun prokurorluğu mənim işimə düzgün baxmadı. Şəhid anasının ərizəsini rədd cavabı verdilər. Şəhid anası oğul verdi. Şəhid verdi oğlunu. Amma mən sizdən xahiş edirəm ki, imkan verməyin ki, sizin vəzifəyə qoyduğunuz məmurlar şəhid anasını əssinlər. Çünki biz ona layiq deyilik. Biz dünyaya qəhrəman oğullar gətirdik. 30 il ərzində o yerə düşən papaqları, yaylıqları bizim kimi qeyrətli anaların qeyrətli oğulları gətirdi. Möhtərəm prezident, mən sizdən çox xahiş edirəm. Bir ana kimi vitse prezidentimiz Mehriban xanım, İlham Əliyev, sizlərdən mən çox xahiş edirəm. Mənim sizdən başqa heç kimim yoxdur. Göydə Allah, yerdə də siz. Mənim pulum param yoxdur. Mən elə imkanlı insan deyiləm ki, nə də arxada hansısa bir kimisə dayanmağı yoxdur. Yoxdur. Dayanacağı insanım yoxdur. Mənim sizə güvənim var. Və mən bilirəm ki, siz mənim ədalətli prezidentimizsiniz və qoymazsınız ki, bir şəhid anasının haqqı tapdanılsın və şəhid anasının şərəf və ləyaqətinə toxunulsun. Mən razıyam sizlə. O torpaqlar, heç ehtiyac yoxdur o torpağa. Amma mənim şərəf və ləyaqətimə toxunublar. Şəhid anası heç kimə qırışalıq eləməyib. Şəhid anasını heç kimdən 1000 manat pul almayıb. Sizlərdən xahiş edirəm, bu işə düzgün baxılsın. Baş prokurorluqdan xahiş edirəm, Respublika prokurorluğunda. Mən sizdən xahiş edirəm ki, mənim işimə düzgün baxılsın. Elşə müəllim, mənim işimə düzgün baxın. Baxın, görün, şəhid anası nə vəziyyətdədir. Burada heç bir evlənmə sənədləri yoxdur.
Yox, buradakı evlərin heç bir sənədi yoxdur. Bu evlər hamısı sənədsizdir. Bura torpaq sahəsi, əkin sahəsidir. Deyilənə görə əkin sahəsidir. Bu əkin sahəsində bu evlər necə əmələ gəlib? Necə tikirlər də? Burada inanırsınız ki, birbaşa alver gedir. Sizin evinizi söktülər və başqa bir tikintilərə icazə verirlər. Bəli, şəhid anasının evini söktülər, hansı ki, şəhid anasının evin arxasında da, qıraqlardan da qeyri-qanuni evlər tikilib. Qeyri-qanuni evlər var. Nətər olur, imini şəhid anasının iki sot torpağını gəlib uçurub dağıdırsınız. Vicdan deyilən bir şey var, ay məmurlar. Vicdan deyilən bir şey var. Siz oğullarınızı tində bucaqda gizlədəndə bizim oğullarımız vətən deyib, qeyrət deyib getdilər müharibəyə, döyüşdülər və qəhrəmancasına şəhid oldular. Heç nədən qorxmadan şəhid oldular və torpaqları aldılar. Bax, biz o elə analarını, elə analar belə oğullar yetişdirmişdi. Qorxaq yox. Sizi bir sual da verim. Deməli, sizdən sonra heç bir yeni tikili olmuyor burada, heç bir söküntü olmuyor ümumiyyətlə? Yox, söküntü yoxdur, amma tikililər var. Təzəliyəcəm, baxın, burada kanalizasiya da çəkiblər. Tək sizin evinizi söktülər. Tək mənim evimi söktülər. Baxın, kanalizasiya da təzə kanalizasiya çəkiblər. Baxın da, bax yerinə kanalizasiya çəkiblər. O ev də təzə tikilib, zaborlar da, bax o tərəfdə zaborlar da təzə zabora alınıb. Baxın, bax onlar heç biri yox idi. Evin də görsüz katlavanı qoyulub. Dünən burada traktor işləyirdi. Dünən prosto mən burada olmamışam, həkimə getmişdim. Mən gələnə kimi bax burada traktor işləyib, evin katlavanını uje hazırlayıblar. Evin katlavanı da hazırdır. Bəs bunu eləməyin səbəbi nədir? Sizə məlumat vermədilər? Mənə məlumat vermədilər deyəndə deyir ki, qeyri-qanunudur da, nə bilim. Qeyri-qanunu dedi, amma deyəsən bunların bunlara icazə olar, şəhid anasına icazə olmaz. Şəhid anası oğul da şəhid verməlidir, torpaq da almalıdır, şəhid anası yaşamamalıdır. Deməli, ay məmurlar, siz kim istəsiz torpaq sata bilərsiniz, pulunu ala bilərsiniz. Onlar tikə bilər, amma şəhid anası sizə pul vermədi, şəhid anasının gəldiniz, torpağını uçurtdunuz. Belə çıxdı da, amma vicdan deyilən bir şey var. Hər bir insanın içində vicdan olmalıdır ki, bu ananın oğlu getdi, hektarlarla torpaq aldı. Sizin vətənivizi, torpağınızı, vətən hamının vətənidir, amma mən orada yaşamayacağım, mən Qarabağlı deyiləm. Mən dedim ki, bir damcı balaca bir təsəlli üçün mənim bir yerim olsun ki, balamın ikinci ilini, mən ilini orada verim. Amma şəhid anası bu vəziyyətə qoymaq olmaz, vallah ayıbdır. Şəhid anası polis idarələrində gəzməz, şəhid anası prokurorluqda gəzməz, şəhid anası məhkəmələrdə gəzməz. Qoyun, oturun, bala, doyuncam balama ağlayım da, niyə imkan vermirsiniz balamıza ağlayaq? Niyə bizi süründürürsünüz bu məhkəmələrdə, prokurorluqlarda, niyə süründürürsünüz? Möhtərəm prezidentimiz deyir ki, şəhid ailəsinin qayğısına qalın, şəhid anasının vəziyyətini yaxşılaşdırın, yaşayışını yaxşılaşdırın, şəhid ailəsi toxunulmazdır. Amma bunlar şəhid anasını gəlin görün nə vəziyyətə qoydular. Şəhid anasının təsəlli üçün iki sot torpağını yerlə yesgən edilər. Ananın bir təsəllisiydi, tabuta sığmayan oğul ver, balımın göğərçinləri də bax belə olsun. Nə istəyirsiniz bizlərdən, biz şəhid analarından? Biz sizdən heç də istəmirik. Biz oğul verdik bu vətən üçün, bu torpaq üçün oğul verdik. Amma bir şəhid anası bu vəziyyətə düşməli deyildi. Balamın göğərçinlərinə hər gün səhər-səhər dəm verirdim. İndi gəlirəm bu üçü, uçuq, salxaq yerlərə baxıram. Yerdən yeskən elədi sər yeri. Elə bir ki, faşist, nə bilim. Erməni, bu qədər də zalim olarmı məmur? Bu qədər də zalim olarmı məmur? Vicdanınız sızdamadı sizin. Siz oğullarınızı gizlədiniz. Amma biz oğulları vətən uğrunda verdik. Hektarlarla torpaq aldı, ananın da iki sot torpağını yerinə yeskən elədin. Bu xaladenika ətləri yığırdım oğlumun hüzründə. Ətləri onun içində yığıb saxlayırdım ki, xarab olmasın. Gətirdim, qoydum bura ki, xaladenika, marazilka xaladenika. Gətirdim, qoydum bura ki, oğlumun ikinci ilini, eysanını burada verim. Şəhidlərimizin şəkillərini vurum. Qəşək buranı düzəldim. Bir analar üçün də bir təsəlli olsun. Balalarının şəkilləri buradakı difarlarda necə rayonlara gedirik. Şəhid ailələrini görürük, orada evlatlarının şəkillərini verirlər bizə. Gətirib bu anaların, oğullarının da, şəhid balalarımın şəkillərini də vuracaqdım burada difarlara.
və oğlumun ikinci il eysanını burada verəcəkdim ilini. O xaladinikin içinin motorunaca apardılar. Yersiz yerdir də, yığdılar hamısını apardılar. Heç nə qalmadı. Adil Vəliyev çox gördü. Çox gördü anaya. Arif Osmanov burada indi alver eləyir. Torpaq satır. Qeyri qanuni torpaqlar burada, əgər qeyri qanunidirsə niyə burada bu torpaqlarda hamı tikinti eləyir? Amma şəhid anasının bir iki sot balaca bir torpağını yerinə yeskən elədilər. Bax mən də əziyyət çəkmişdim. Mən də zulüm çəkmişdim.